Salam. Bugün YouTube kanalımızın növbəti videosu ilə sizin qarşınızdayım. İlk videoya göstərdiyiniz maraq və dəstək üçün hər birinizə təşəkkür edirəm. Hər videoda olduğu kimi bugün də tək olmayacağım. Bugün bizim qonağımız İstanbul Cərrahpaşa Universitetinin Histoloji və Embrioloji yüksək lisansını bitirən Həmidə Rüstəmov olacaq. Həmidə, xoş gəldin. Xoş gördük. Özünü izləyicilərimiz üçün tanıt, zəhmət olmasa. Mən Həmidə Rüstəmova, İstanbul Üniversitesi Cərrahpaşa Tıp Fakültəsi Histoloji və Embrioloji üzrə yüksək lisans bitirmişəm. Nə gözəl və eyni zamanda da histoloji və embriolojiyə getmək istəyən tələbələrimizin suallarını cavablandıracaqsan və orada olan təcrübələrini bizimlə bölüşəcəksən. Çox detallı suallar vermək istəmirəm. Kimlər ki maraqlanmaq istəyirlər, hansı sənədlər lazımdır, başvuru üçün, hansı universitetlərdə bu ixtisas var deyə, onunla bağlı biz əlaqə nömrəsi qoyacağıq. Orada bizimlə əlaqə saxlaya bilərlər. Bu sualları cavablarkən bizim YouTube kanalımızın konsepti elədir ki, bir məşğuliyyət edirik hər dəfə qonaqlarımızla. Keçən dəfə biz boyama etdik, bu dəfə isə səninlə Lego hazırlayacağıq. Əslində ilk video məndən idi, amma bəzi texniki sorunlar oldu. Buna görə biraz könül İstəyirsən Legolarımızı göstərək görsəl olaraqdan. Səndə o cür bir çiçək olacaq, məndə də belə bir çiçək olacaq. Və eyni zamanda da bunları hazırlayan suallarımızı cavablandıracağıq. Həm də niyə məhz histoloji və embrioloji bölümü? Niyə histoloji və embrioloji? Maraqlı sualdır. Çünki bu sual əslində kimə verildiyinə görə cavabı da dəyişilir. Mənim üçün əsas o idi ki, ixtisasın məndə uyumu, yəni kör-körənə seçiləcək bir ixtisas olmadığını düşünürəm. Çünki histoloji və embrioloji tıp fakültəsi öğrencilərinin ən çox çətinlik çəkdiyi bölümlərdən, dərslərdən biridir. Mənim seçməyə bir neçə səbəbim var idi. Bakalavr dönəmlərində histoloji və embrioloji bölümünü çox sevirdim. O dərslərdə marağım daha fazlaydı və ondan da əlavə tüp bəbəyi üzrə çalışmaq istəyirdim. Ona görə də bu bölümü oxumalıydım. Ona görə də seçimim histoloji və embrioloji oldu. Alternativ ixtisas var idi hansısa? Alternativ ixtisas adli tıpı fikirləşmişdim. İstəyərdim adli tıp olsun, amma daha sonra həm istədiyim universitetlərdə həmin bölüm açılmadı. Həm də ki, daha çox tüp bəbəyə daha çox sevdiyimi və klinikdə olmağı daha çox sevdiyimi fərqinə vardım və histoloji və embriolojini seçdim. Nə gözəl. Bəs ora tələbə kimi qəbul aldın, getdin. Daha sonra proses necə oldu? İqamət, oturumla bağlı. Bu barədə bizim gedəcək olan tələbələrimizə çox maraqlıdır proses. Onunla bağlı məlumat verə bilərsən? Təbii ki. İlk öncə mən getməmişdən əvvəl bakalavr öğrencisi idim hələ. Burada universitetim bitməmişdi. Onunla birlikdə universitetdən icazə aldım və özüm getdim sənədlərimi təsdiq eləməyə. Çünki yolda itmə ehtimalı var, sənədlərin başına bir şey gələ bilər. Bu riski gözə almaq istəmədim, ona görə də özüm getdim. Daha sonra oraya getdikdən sonra ilk öncə universitetə gedirsiniz təbii ki. Universitetə getmədən əvvəl də Bakıdan əgər çalışdığınız şirkət varsa, o zaten sizə hansı sənədlər lazımdır, necə getməlisiniz, nə etməlisiniz məlumatlandırır. Bəli, düzü məndə çox kömək olmamışdılar. Oraya da gələrik yəqin ki, amma həmin dönəmlərdə məndən çalışmırdı. Mən sadəcə dərsini demişdim. Bəli, sadəcə dərs deyildi, amma mənim sənədlərimi başqaları göndərirdi. Həmin müddətdə onların elədiyi problemlərə görə bu şeyləri mən özüm araşdırmalı olmuşdum. Ona görə də seçdiyiniz şirkət də çox önəmlidir bu konuda. Ondan sonra oraya getdikdən sonra sənədləriniz hazırdırsa, sənədlərinizi burada hazırlayın. Həm tərcümə təsdiqini, həm hazırlanmasını, universitetdən almalı olduğunuz sənədləri buradan hazırlayın, rahat gedin. Oraya getdikdən sonra tək işiniz onu öğrenci işlərinə vermək olsun. Bizim universitetlə öğrenci işləri fərqli korpuslardadır. Bizim bölüm tıp fakültəsinə bağlı olduğu üçün Fatihdə, yəni əsas tıp fakültəsi kampüsündə idi, amma öğrenci işlərimiz avcılardaydı. İlk öncə avcılara gedirsiniz. Bundan əlavə də ixtisas seçəndə ona da fikir verməniz lazımdır ki, sizin bölümünüz hansı korpusdadır. Yəni evi falan seçmək üçün də o çox önəmlidir sizin üçün. Təbii ki, bu indi universitetlərə görə dəyişir. Məsələn, hər kəs İstanbul Cərrahpaşada gedib histoloji və embrioloji oxuyacaq deyə bir şey yoxdur. Əgər gələcəkdə məsələn İstanbul Cərrahpaşaya gedən tələbələr olsa, onlar üçün əlavə bir məlumatlandırmadır bu. Bunun yanı sıra eyni zamanda sən birinci dönəmdə hansı dərsləri aldın? Bu da çox maraqlıdır. Yəni ümumiyyətlə dönəm-dönəm aldığın dərslər.
Ya biz seçməli dərslərimiz var idi. Bir də özümüzün stabil Zorunlu dərsləri, dərslər. zorunlu dərslərimiz var idi. Əslində bizim seçməli dərslərimizi də hocalar özləri seçirdilər. Bizə özləri uyğun görürdülər. Yəni biz seçmirdik. Ona görə də sizə keçdiyimiz dərslərdən əlavə hansı dərslər keçə bilərdik sualını çox cavablayamaya bilməyəcəm. Çünki hocaların istəyi ilə seçirdik. Amma keçdiyimiz Amma ilk əslində semestrdə- məncə onu özünüz də seçə bilərsiniz. Sadəcə onlar tövsiyə verilmiş kimi, yoxsa necə? Yox, yəni deyirdilər ki, işte bu dərsləri bu semestr keçirəcək. Çünki orada qalan dərslər var ya, o dərsləri o bir semestrdən zaten seçirik. Prosta özləri onları ayırır ki, məsəl üçün bu semestr sizə çox yük düşməsin. Bəli, bəli. Yəni iki ağır fənni bir semestrə salmamağa çalışırlar ki, o imtahanlara hazırlaşmaq rahat olsun. Anladım. Ən sevdiyin dərslər, sevmədiyin dərslər, dərslərin adları yadında qalıb? Dərslərin adları xüsus dərsləri idi. Genel histoloji, genel embrioloji, hücrə, bir də onun yanı sıra laboratuvar dərslərimizin praktikdən öncə dərsləri var idi. Elektron dərsi məsələn, ondan başqa hücrə kültürü dərsi. Kültürü də sevirdim. Nə gözəl. Bəs laboratoriyada daha çox vaxt keçirirdiniz, yoxsa nəzəri dərsləriniz daha çox idi? Bu biraz qarışıqdır. Çünki ilk semestr siz getdiyinizdə hocalar sizi ancaq dərs gördürür. Həmin müddətdə dərsdən sonra məsələn boş vaxtınız qaldı. Həmin müddətdə ablalarınız, abiləriniz var özünüzdən qıdəmli, onların yanına göndərir. Heç nə başa düşməsəz belə orada olmağınızı istəyir, çünki göz öyrəşir. Ya bəzi universitetlər var ki, magistr tələbələrinə şərait yaradır ki, o magistr tələbəsi məsələn həftədə 3 dəfə gəlsin dərsə, ondan qalan günlərini getsin, işləyir, işləsin, evdə olur olsun, özü bilər də. Amma bizdə elə deyildi. 9-4 mesai gibi hər gün oradaydıq. Ona görə də məsəl üçün saat 9-da dərsimiz var. 9-dan 10-a kimi dərs bitdi. 12-də bir də dərsimiz var. 10-12 arası biz gedirdik laboratuvara. Yəni məsələn 5-ci gün heç dərsimiz yoxdur. Həmin günü yenə də universitetdə olmalıydıq, həmin korpusda olmalıydıq. Çünki hər an hər hansısa bir laboratuvar işi ola bilərdi və bizim baxmamız üçün hocalar göndərirdi ora. Bəs imtahanları necə verirdiniz? İmtahanlar Cərrahpaşada yazılıdır bizim imtahanlar. Mən bakalavrdan da öyrəşik idim, yəni yazılı imtahana, orada da yazılı idi amma əvvəlcədən suallar sizə verilmir, hətta hansı kitabdan olunacağı da verilmir. Ümumiyyətlə hansı mövzuda olacağı da bilinmir. İlk semestr üçün biraz çətindir. Amma hocaların verdiyi sualları tutandan sonra hansı tip hoca, hansı tip suallar verir. Ondan sonra rahat olur. Çünki bizim dərs sistemimizdə 4 hocamız var idi. Hamısını da çox sevərəm. O 4 hocamız hər dərsi ayrı-ayrı girirdilər. Yəni məsəl üçün embrioloji dərsində 12 dənə dərs var. O birincini bir hoca keçirdi, ikincini başqa bir hoca keçirdi, üçüncünü başqa bir hoca. Yəni imtahanda da 5 sual varsa 5 mövzudan kim hansı dərsi keçibsə oradan sual verirdi. Ona görə çox hoca danışdığı suallar verir, kitabdan vermir. Beyin çalışdıracaq suallar verir. Anladım. Bəs müəllimlərinə kim idi sənin danışmanın? Hansı müəllimi seçdin danışmalara? Bizdə 4 hoca, 4 tələbə idik, magistr tələbəsi. Azərbaycanlı idik 4-ümüzdə və biz özümüz seçmədik. Püşk yolu ilə hocalarımız bölündü və mən Gözdə hocaya düşdüm. Yaxşı ki də Gözdə hocaya düşdüm, çünki mən tüp bəbək istəyirdim və uzun müddət tüp bəbəkdə çalışmış, o üzrə mütəxəssisləşmiş bir hoca idi, professor idi. Belə. Mövzunuz nə idi bəs? Mövzum oligoastena teratozoa spermik xəstələrdə respiratorun etkisinə baxırdıq. Burada həm histolojik, həm də embriolojik baxırdıq. Çünki bizim ixtisas dövlət universitetlərində daha çox histoloji ağırlıqlıdır. Amma mən embrioloji istədiyim üçün və bununla çox dirəndiyim üçün hocam sağ olsun məni qırmadı və biz tezimi həm histolojik, həm də embriolojik olaraq qurduq. Neçə səhifə hazırlamışdın tezi? Yəni, Geniş səhifəsi yadımda deyil, amma çox kapsamlı bir tez idi. Baxa bilərsiniz tezdən. Hə, bax orada onunla bağlı tələbələrə məlumat vermək istəyirəm. Türkiyədə YÖKTEZ deyə bir sitə var və bu rəsmi bir sitədir. Bunun amacı nədir? Girib orada hazırlayacağınız, gələcəkdə hazırlamağı planladığınız tezlər haqqında baxa bilərsiniz. Bu rəsmi bir sayt olduğuna görə, yəni orada bütün məzun olan tələbələrin əgər tez hazırlayıbsa, o tez 10 aydan keçdikdən sonra orada yer alır və bunun əslində başqa bir məqsədi də gələcəkdə hazırlanacaq tezlərdə kopyalama, ondan sonra üst-üstə düşən mövzular, bunun qarşısını almaq üçündür. Bununla bağlı olaraq da.
Bəli, ChatGPT ilə tez yaza bilmirsiniz, orada xəbəriniz olsun. Çox gözəl dönəmdə bitirdiniz. Mən Bəli. Həmidəyə dərs verdiyim dönəmlər Covid dönəmləri idi Bəli. hətta. Bununla bağlı da maraqlı bir Təzə xatirəm bitmişdi var. Covid. Hə, amma Maskadaydıq hələ də. Maskadaydılar. Bir dəfəsində mən Həmidə və qrup yoldaşları, yəni onunla hazırlığa gələn tələbələr yadımda qalmır. Osman yadımdadır. İzləyəcəksə buradan salamlayırıq. Onların dərs etdikləri əsnada şəkillərini çəkdim və paylaşım elədim ki, bəs ALES tələbələri hazırlaş. Sonra gördüm mənə tez zəng gəldi ki, sən nə edirsən, bu tələbələr maskada olmalıdır, həmin o təhsil mərkəzin. Hə, mən də paylaşmışam ki, bəs nə qəşəng test işləyirlər. Siz də çox yəni belə test işləyirsiniz, Çox maska səmimi bir taxmalısınız. ortam idi bizdə. Və elə dönəmlərdən keçərəkdən gedib imtahan verib universitetə qəbul olmuş tələbələrdilər. ChatGPT falan yox idi həmin dönəmlərdə. Yəni bu şəkildə. Bəs belə bir sual ünvanlanmışdı sənə ki, o tələbəmizdir, histoloji və embrioloji bölümünü düşünüb. Dedi ki, aldığımız dərslər kifayət eləyirmi, o təcrübə kifayət eləyirmi daha sonrasında iş həyatına atılmaq üçün? Bu sualı cavablandırmağım üçün gərək o tələbə ilə mən tete-a-tete danışım. Çünki o tələbənin nə istədiyini mən bilmirəm. Çünki bizim ixtisas çox kapsamlıdır. Mənim istədiyim tüp təbəyi bir yandaldır. Yəni mən magistri bitirdim. Hə, oturum dedim ki, mən embrioloqam ya da histoloqam. Düzdür, həm embrioloqam, həm histoloqam. Amma bunun üçün mütəxəssisləşmək üçün yandala ehtiyacım var. Yandalıda oxumaq ya bəziləri seçir, bəziləri praktik seçir. Bu öz-özünə qalmış bir durumdur. Amma o əgər tüp bəbəyi istəyirsə, mən o üzrə danışım, ya da histoloji istəyirsə, o üzrə danışım. Onunla bağlı bir məlumatınız varmı? Yəni o histoloji, embrioloji bölümünü oxumaq istəyir. Daha sonrasında Azərbaycana gəlib burada o bölüm potensialı varmı, işləyə biləcəyimi və yaxud da ki, universiteti bitirən kimi gəlib burada iş tapa biləcəyimi, onu maraqlanmışdı sadəcə olaraq. Bu barədə mən danışman olaraq ona məsləhətlərimi verdim. Yəni belə ki, mənə görə hər hansısa bir tələbə yüksək lisansa gedəndə tələbələrin ağlı biraz qarışıq olur. Bu qarışıqlığın səbəbi Türkiyədə olan yüksək lisans bölümlərinin bir çoxunun Azərbaycanda olmamağıdır, bu bir. İkincisi də ki, tələbələr seçim arasında qalırlar. Hansının daha yaxşı olduğunu kestirə bilmirlər həmin vaxt. Hətta bəzən adlarına görə bölümləri səhv tanımlaya bilirlər. Bayaq verdiyim örnək kimi, məsələn, kozmetoloji görürlər. Elə bilirlər ki, kozmetolojini bitirib gəlib burada kosmetoloq olaraq çalışa biləcəklər. Bu səhv bir düşüncədir. Yəni, nə vaxt çalışa bilərlər? Hə, bu adam tibbi bitirsə, daha öncəsində təməlli bir doktorluq olsa, daha sonrasında kozmetoloji ilə bağlı o ilaçların içəriyini öyrənsə, yəni o araşdırma, yəni onunla bağlı, hə, bioloji keçmiş var. Əvvəl izin var idi bioloji bitirənlərin kosmetoloji üzrə, indi deyəsən qoymurlar. Yəni bununla bağlı olaraqdan tələbə ilk öncə indiki zəmanədə çox yaxşı bir şəkildə araşdırma eləməlidir gedəcəyi bölümlə bağlı. Amma məsələn, mən histoloji və embrioloji bölümünü tələbələrə məsləhət görürəm. Niyə? Çünki bu gələcəkdə yəni sən niyə görmürsən yaxşı? Mən səbəbini deyəcəm niyə gördüyümü. Məncə siz fikirlərinizi deyin, mən onların artısını, eksisini əlavə edeyim. Öz təcrübələrimə görə. Histoloji və embrioloji bölümü mənə görə gələcəkdə potensial olacaq bir işdir. Yəni onunla bağlı Azərbaycanda bu bölüm yüksək lisansda olmasa dahi, artıq yavaş-yavaş gələcəyə görə tüp bebek mərkəzlərində, laboratuvarlarda belə donanımlı tələbələrə, donanımlı kadrlara ehtiyac duyulacaq. Bununla bağlı, yəni məsələn, mən nə ilə razı ola bilərəm? Bu dəqiqə o bölümü bitirib gələn tələbələr bir maliyyəçi kimi, bir işlətməci kimi asan iş tapa bilmirlər. Bu barədə okeydir. Əgərlər bir tələbənin niyyəti sırf bölümünü bitirim, həmən də iş həyatına atılımdırsa da, bu biraz histoloji, embrioloji bölümündə alınmır. Çünki yavaş-yavaş yeni mərkəzlər qurulur ki, hansı ki orada da kadrlara ehtiyac duyulur. Amma o tələbələr bitirdikdən sonra burada tüp bebek mərkəzlərində yenə də kadra ehtiyac duyulacaq. İstər akademik yöndən özünü inkişaf elətdirmək istəyənlər, istərsə də laboratuvarda vaxt keçirməyi sevənlər, onlar histoloji və embrioloji bölümündən gönül rahatlıqla gedə bilərlər. Həm də histoloji və embrioloji bölümü kimlərə uyğundur, kimlərə uyğun deyil. Yəni arzusu, istəyi nə olanlar, gələcək planları nə olanlar histoloji və embriolojini seçməlidir. Histoloji və embrioloji çox kapsamlı bir ixtisasdır. Bir neçə qolu var, bir neçə yandalı var. Ona görə də bu ixtisası seçmədən öncə birinci Bakıdan araşdırmalısınız ki, mümkündürsə son bakalavr dönəminizdə araşdırmalısınız il boyunca universitetləri, bölümləri, universitetdəki hocalarla meylləşin. Necə iş sistemi necədir, dərs sistemi necədir? Çünki burada parantez açmaq istəyirəm ki, bəzi insanlar var ki, fikirləşir ki, mən gedəcəm universitetə,
İşte dərsim həftədə 2 dəfə olacaq, qalan günləri işləyəcəm, odur, budur, belə şeylər hər universitetdə keçərli deyil. Məsələn, mənim universitetim 9-dan 4-ə hər gün iş rejimi kimidir və sizin işləməyinizə isti baxmırlar, yəni istəmirlər işləməyinizi. Türk öğrenciler məsəl üçün mülakat var. Bizim öğrenciler üçün mülakat olmasa belə Türk öğrenciler mülakata geldiğinde ilk sual oldu ki, işləyəcəksənmi, işləməyəcəksənmi? İşləyəcəksənsə bizim bölümü seçmə. Ona görə də birinci onu araşdırın ki, siz nə istəyirsiniz universitetdən. Əgər çalışaraq oxumaq istəyirsinizsə, məsələn, bu sizin üçün Cərrahpaşa uyğun deyil. Cərrahpaşa sizin full time orada olmanızı istəyir. Hətta 4-dən sonra belə işiniz varsa. Bu ixtisası seçəndə ona görə birinci universitet seçimini düzgün edin. Çünki tələblərinizə uyğun universitet seçməyə çalışın. Ondan əlavə də histolojini sevməyiniz lazımdır. Çünki histoloji doğrudan da çox çətin bir ixtisasdır. Öyrənilməsi, öyrətilməsi çox çətindir. Məsələn, bizim təhsil dövrümüzün bir yerində onu da qeyd etmək istəyirəm ki, biz həm oxuya-oxuya tıp fakültəsinin öğrencilərinin praktiklərinə girirdik. Bununla birlikdə laboratuvarlarda da olurdu. Yəni histoloji sevməyən biri bu qədər histolojiyə tahammül edə bilmir. Çünki orada həm öyrənirsən, həm öyrətirsən tıp fakültəsi öğrencilərinə. Birinci sən özünü öyrənməlisən ki, çünki sən ora bir hoca kimi girirsən və oradakı şagirdlər sənə random bir sual verə bilər və əgər sən o mövzunu mənimsəməmisənsə, öyrənməmisənsə, öyrənib bunu imtahanlarda cavablamamısansa, biraz zor duruma düşürsən. Yəni orada ilk öncəliyin sənin imtahan verməkdirsə bakalavrda, orada həm imtahan verməkdir, həm də öyrətməkdir. Çünki istəmirsən ki, orada tələbələrin yanında pis duruma düşəsən. Ona görə də bu qədər histoloji ağırlıqlı bölüm seçmək biraz histoloji bacarığı və histoloji sevgisi istəyir. Embrioloji də onunla birlikdə də sadəcə embriolojinin pratiği olmadığı üçün embriolojini özünüz üçün öyrənirsiniz, sevdiyiniz üçün, bölmə marağınız üçün, məsələn, tüp bəbəyi istədiyiniz üçün. Amma histoloji dövlət universitetlərinin hər alanındadır. Məsələn, hücre kültürünə girirsiniz, elektrona girirsiniz. Bunların hamısının bir dayandığı yer varsa, nöqtə varsa o histolojidir. Amma embriolojide elə deyil. Embriolojini öz istəyinizlə, çabanızla praktiklərə gedirsiniz, öz istəyinizlə bir yerlərə varırsınız, orada araşdırırsınız, hocaya deyirsiniz. Hoca sizi universitetin varsa tüp bəbək mərkəzinə göndərir, yoxdursa başqa universitetə göndərir. O hoca ilə olan iletişiminizə də bağlıdır. Hoca sizi sevməlidir ki, sizin üçün şərait yaratsın. Belə, bundan başqa da əgər klinik istəyirsinizsə, embrioloji, yəni tüp bəbək istəyirsinizsə, bunu bilin ki, universitet heç vaxt yetərli deyil. Mən universitet boyunca Bakıya gəldiyim müddətdə də çalışırdım. Orada olduğum müddətdə də embrioloji üzərində çalışmağa çalışırdım. Çünki embrioloji kitab bilgisi ilə tüp bəbək bilgisi çox fərqli şeylərdir. Hamısı bir-birindən aidiyyətsiz bir şeylərdir. Ona görə də əgər kitab bilgisi ilə tüp bəbəkçi olmaq istəyirsinizsə, bu biraz mümkün deyil. Sizin öz bacarınız, öz istəyiniz, öz çabanız lazımdır. Okay, bəs indiki dönəm olsa təzədən bölüm seçsəydin, histoloji və embriolojini seçərdin? Bəli. Başqa bir ixtisasda özümü görmədiyimi düşünürəm. Çünki ixtisasımı sevərək seçmişəm. Yəni bəzi tələbələr mən bilirəm ki, var xaric olsun təki, ya da məsəl üçün universitet Cərrahpaşa olsun təki, ya da Hacettepe olsun təki. Bu mentalitetlə, bu fikirlə siz əgər bir ixtisas seçsəz, sonra işləməkdə sizə çətinlik yaradacaq. Çünki o iş sevməlisiniz ki, o işi davam elətdirəsiniz. Bizim ixtisas ona görə biraz random seçiləcək bir ixtisas deyil. Bəlkə də başqa ixtisaslarda mümkündür, bizdə çox çətin. Burada çalışma alanlarının kifayət qədər olduğunu düşünürsən ölkəmizdə? Yox. Bakıda bəs potensialını görürsən? Burada biraz tüp bəbək qarışıqdır, piyasası qarışıqdır. Ona görə yəni buranın düzəlməsi üçün biraz illər lazımdır məncə. Yeni bölümlər, yeni xəstəxanalar açılmalıdır. Bununla birlikdə yeni kadrlar da olmalıdır ki, hansı kadrlar bilirsiniz necə? Yeni kadrlar var, yetəri qədər hər il gəlir. İstəyir tüp bəbəkdən, yəni özəldən, istəyir dövlətdən məzun olan kadrlarımız var. Amma hər hansısa bir laboratuvarın sorumlusu ola biləcək kıvamda Azərbaycanlılar olduqdan sonra məncə bizim embrioloji alanı daha çox inkişaf eləmiş olacaq. Çünki bu ixtisas Bakıda yoxdur bildiyiniz kimi. Ancaq Türkiyədə oxuyub gəlmək olur. Ona görə də son
Məndən öncə bir 2 il, 3 il var idi mən bilən Azərbaycanlı gələnlər, 2 il məncə. Ona görə də az kadr olduğuna görə hələ ki uzmanlaşan, tam uzmanlaşan, bir sorumlu qədər bilgiyə sahib hələ ki bir insan olduğunu düşünmürəm. Onlar olduqdan sonra, yəni biz biraz yaş alandan sonra bizim alan daha yaxşı olacaq və yeni tələbələr daha avantajlıdır. İndi oxuyacaq tələbələr daha avantajlıdır bizdən. Çünki biz indi tam full kadronun içərisinə düşmüşük və kadr tələbi çox azdır. Amma getdikcə Çünki hələ yeni qurulur sanki. Bəli. Bir də öyrətmə həvəsi olan insanlar da azdır burada. Yəni Türkiyədə öyrənib gəlsiniz daha yaxşıdır sizin üçün. Çünki burada sizə öyrətmək istəyən insan sayısı yox kimi bir şeydir. Çox az insan var. Ona görə də burada mütəxəssisləşib də bir uzman ola biləcəyinizi düşünürsünüzsə, Türkiyədə bu daha rahatdır. Çünki Türkiyədə daha çox sizə öyrədirlər. Çünki orada qıdəm anlayışı var. Bu məndən üst qıdəm məni öyrədir ki, işə həfifləsin və mən onun işlərini görüm. Burada belə alma-vermə dəngəsini biraz stabilləşdiririk. O mənə öyrədir, mən də onun işini görürəm. Ona görə də Türkiyədə öyrənib gəlməniz daha yaxşıdır, nəinki Bakıda öyrənməniz. Fikirləşirsiniz ki, universiteti bitirim, gəlim Bakıda da ixtisaslaşaram. Bu biraz missiya söhbətdir. Anladım. Zaten mən tələbələrə də məsləhət görəndə onu tövsiyə edirəm ki, siz əgərlər gələcəkdə bu sözsüz ki, ölkəmizdə bu inkişaf edəcək. Çünki bu alan elə bir alandır ki, gələcəkdə potensialı bir alandır, gələcəkdə ehtiyac duyula bilər. İndidən hətta başlayıb sadəcə bu qurulmalıdır. Hər ölkədə əgərlər bir şey yoxdursa, bu etap-etap, yavaş-yavaş qurulur. Mən də uşaqlara deyirəm ki, əgərlər bu alanı istəyirsinizsə, mütləq gedib təhsil almalısınız ki, gələcəkdə sizi axtaranda siz donanımlı bir kadr olaraqdan orada bulunasınız. Mən bir də şey əlavə eləmək istəyirəm, çünki bu sözü mən çox eşitmişəm bakalavr dönəmlərimi bitirdikdən sonra və ya magistr dönəmində Bakıda olduğum müddətdə çox eşitmişəm ki, zaten Bakıda diplomlu embrioloq sayısı azdır, ondan sonra gəl işdə təcrübə qazan. Düzdür, bu indi üçün ola bilər. Məsəl üçün, mənim dönəmim üçün o biraz real idi. Gələrdim burada universitet oxumadan, işləyib öyrənərdim. Amma məncə il keçdikcə, əgər indi cavankən şansınız varsa, imkanınız varsa oxumağa, bunu oxuyun, cibdə qoyun. Çünki bir 10 il sonra indiki dönəm kimi olacağını düşünmürəm. Əgər imkanınız varsa, ilk öncə universitetinizi bitirin. Çünki iş hər zaman var, iş tapmaq hər zaman var. Amma həmin dönəmdə yaşatdıqca özünüz də bilirsiniz ki, oxumaq həvəsi də azalır insanda, oxumaq səbri də azalır. O dönəmdə sizin getmə şansınız da azdır və cavankən sizə desələr ki, bu ixtisası onsuz da Bakıda diplomlu oxuyanlar işləmir, gəl ondan sonra bir əl becərin olsun, o əl becərisi hər zaman var. Bitirib gələndən sonra da öyrənə bilərsiniz. Əsas siz işin texnikasından çox onun səbəbini öyrənin ki, sabah bir gün başınıza bir şey gələndə texnika ilə öyrənmiş insan onu çözə bilmir. Çünki o əzbərə bir fokuslanıb, yemək pişirmək kimi fikirləşində bilir ki, məsəl üçün soğanı dağladı, üstünə başqa şey atmalıdır, o qızdı, bunu eləməlidir. Yəni bu, amma iş rejimində biraz elə olmur. Bəli, iş rejimində əgər biliyin yoxdursa, olan yaranan kaosu önləyə bilmirsən. Çünki sənin beynin biraz fokuslanıb bir yöndə. Amma həmin xəstə müxtəlifliyi var, il keçdikcə hər şey inkişaf edir, yeni şeylər çıxır, yeni məqalələr çıxır, bunları araşdırmaq lazımdır. Bu araşdırılmanı başa düşmək üçün, adi bir PubMed-dən bir məqalə incələmək üçün sizin tibbi bilginiz yüksək səviyyədə olmalıdır, məncə. Ona görə də elə şeylərə aldanmayın, gedin birinci universitetinizi oxuyun. Bəs tələbəlik həyatında başına gələn, tələbələrlə bölüşmək istədiyin, izləyicilərimizlə bölüşmək istədiyin hər hansı bir hadisə varmı? Tələbəlik anlarımla çox anı birikdirmişəm, çox maraqlı olaylar var. Onlardan biri də deport olmağımdır. Deport olmuşdum 3 aylıq. Bunun səbəbi isə mən oturuma başvurmuşdum. Siz də oturuma gedəndə başvuracaqsınız ilk vaxtda. Mənim oturumum başvurmağımdan oradakı olan seçkilər üst-üstə düşdü və iş çox ləngidi. 3 ayın tamamına 5 gün qalmışdı və mənim hələ də oturumum gəlməmişdi. Və mən neçə dəfə gedib deməyimə rağmen mənə dedilər ki, gələcək, amma gəlmirdi. Bunun üzərinə getdim, güya mənə sənəd verdilər ki, bu sənədlə sən çıxış edib gələ bilərsən, heç bir deport olmayacaqsan. Sizə də desələr inanmayın. Neysə, mən o sənədlə çıxdım ölkədən. Ondan sonra bir müddət Bakıda olandan sonra bilet almışdım ki, qayıtmağa. Bu bilet alıb qayıdan müddətdən
6 Şubat depremi oldu. Bugün de 6 Şubat'tı, bu videonu çəkirik. Allah'tan rəhmət diləyirəm orada həyatını itirmiş insanlara. Həmin deprem olduğu üçün bizim geri dönməyimiz biraz təhlükəli oldu və mən geri dönüb evimi bağlamalıydım. Çünki o vaxt İstanbul depremi gəlir dedilər və mən qayıdıb evimi bağladım. Qayıdıb evimi bağlayanda, geri dönmək istəyəndə dedilər ki, sən ölkədən çıxış eləsən, 3 ay ölkəyə girə bilməyəcəksən. Çünki sənin oturumun hələ də gəlməyib. Oturumum hələ də gəlmədiyi üçün məcbur da ölkədə qala bilmədiyim üçün, çünki ayın 8-i idi və depremdən 2 gün keçmişdi və çox təzə idi olaylar və insanların hamısı qorxurdu. Mən ölkədən çıxdım və mənə 3 aylıq deport elədilər. Sadəcə şansım onda gətirdi ki, bizim universitetlər onlayn oldu və mən 3 ayın tamamına kimi bizim dərslər bağlandı. 3 ayım tamam oldu və dərslər başladı. Yəni bu da Allahın mənə bir hədiyyəsi idi elə bil. Çünki dərslərdən qalsaydım qaybdan kəsiləcəkdim. Düzdür, bizdə qayb sistemi yox idi, çünki hər gün gelib gəlirdik. Əslində rəsmi olaraq var, amma biz hər gün getdiyimiz üçün hocalar o qayb şeylərinə baxmırdılar. Amma o qədər müddət gəlməsəydim, təbii ki, dərslərdən qalacaqdım və hocalar da gələn dönəmə saxlayacaqdı məni. Amma onlayn olduğuna görə heç bir ziyan görmədim bu olaydan. Qayıdandan sonra da mən əslində hesablamışdım ki, 3 ay 90 gündür. Və mən o 90 günün tamamında, məsəl üçün ayın 12-si tamamlanırsa, 13-ü ölkəyə giriş elədim və məni o ölkəyə buraxmadılar. Ondan sonra başıma çox qəribə şeylər gəldi və məni bir qaçaqçı kimi qara otaqlara saldılar. Və polislər başımın üstündə durub mənim ölkəyə niyə girmək istədiyimi sorğulamağa başladılar. Neçə saat internetsiz, heç nəsiz bir otaqdaydım. internet. Ən önəmlisi internet, çünki ailəmə xəbər verə bilməmişdim indiyimi. Ondan sonra mən başladım danışmağa. Orada başqa sənədlərlə, saxta sənədlərlə keçmək istəyən insanlar var idi. Rus dilli idilər, başa sala bilmirdilər onları ki, siz qanunsuz iş görürsünüz. Onlara biraz kömək elədim, rus dilində onları başa saldım. Ona görə də ondan sonra məni dinlədilər və mən dedim ki, mənim sabah final imtahanım var və məni bugün buraxmalısınız. Həqiqətən də səhərsi günü mənim final imtahanım var idi. Ona görə də getdilər mənim barmaq izlərimi sistemə vurdular və mən göçə başvuru elədiyim üçün göçün kağızları çıxdı və ondan sonra mənə inandılar və məni bu boyda kağızdan ölkəyə buraxdılar. Və bu boyda kağızdan mən ölkəyə girdim. Üstündən bir həftə keçəndən sonra mən təkrar başvuru eləmək istəyirdim ki, təkrar başvuru edeyim, yenilənsin mənim oturum iznim və mənim oturum iznim öz-özünə evə gəldi. Və mən baxdım ki, mən əslində deport olduğum sürəcə həqiqətən də oranın vətəndaşıymışam müvəqqəti. Sadəcə kargolar gecikib və mənim kargomu gətirmirlər. Və mən boş yerə o qədər şey yaşamışam. Həqiqət sənin də orada biraz səhlənkarlığın olub, diqqətsizliyin falan olub. Nə mənada? Kontrol etməmsən və yaxud da ki, baxmamısan ki, bu harda qaldı, bu məktublar. Verməmişdilər heç PTT-yə. PTT-də görsənmirdi, sistemdə də görsənmirdi sistemə girəndə. Onların özləri sonra da bizə dedilər ki, işte bu seçki dönəmlərində çox qarışıq olduğuna görə sizdən üzr istəyirik, amma nə fayda? Sağ olsunlar. Yəni də özür diləyirlər. Sağ olsunlar. Türkiyədə təhsil üçün hazırlaşan və Türkiyədə təhsil düşünən tələbələrə nə məsləhətlərin ola bilər? Təhsil üçün hazırlaşanlara əslində bir neçə məsləhətlərini verdim danışarkən, amma toplasaq bir yerə ilk öncə ixtisas seçimi dəqiq olmalıdır. İstədiyiniz ixtisası seçdiyinizə əmin olun. Köhnə ixtisasları seçməməyə çalışın. Prestijli olmayan ixtisasları seçməməyə çalışın. Bakıda olan ixtisasları seçməməyə çalışın. Necə? Köhnə ixtisaslar zaten Bakıda oxuyan çoxlu kadr var. Onlar Bakıda oxuya-oxuya həm də praktik edirlər, onları tanıyırlar. Həmin müddətdə onlar tanındığına görə siz gələndə haranı bitirmiş olmanızdan fərqi olmayaraq daha biraz geri plana düşə bilərsiniz. Amma yeni ixtisas olsa sizə xaricdən tələb olacaq, hətta universiteti bitirməmiş sizi axtaracaqlar ki, bu ixtisasda bir Azərbaycanlı var, hardadır. Ona görə də ixtisas seçiminizi düzgün edin. Oraya gedəndə ilk öncə institutunuzu araşdırın, hansı bölüm, hansı institutləri bilin, ona uyğun ev tapın. Ən çox ev sualları gəlir məncə sizə. O ev suallarında məncə tək evə çıxsaz, ya da qızlarla, ya da oğlanlarla, işte sizin hansı gendersizsə çıxsaz daha rahat olar yurtlardan məncə. Mən evdə qalırdım, tək yaşayırdım. Universitetimə ilk öncə qaldığım ev çox uzaq idi.
marşrutla gəlirdim. Amma daha sonra 15 dəqiqə ayaq məsafəsində bir evə köçdüm və o qədər rahat idi ki, yəni hoca səni arayır və sən 15 dəqiqə universitetdəsən. Sənin neçə saat gedib universitetdə hoca nə zaman gələcək deyə bekləmə gibi bir şeyin yoxdur. Bir də bizdə xəstəxana universitetdən çox aralı idi da. İşte Atatürk Hava Limanında xəstəxana idi. Fatihdə bizim kampus idi. Oradan da servislər bizi götürürdü oradan ora. Amma həmin müddətdə universitetə çox rahat gəldiyim üçün yol məni çox yormurdu. Amma eski evdən gəldiyimdə çox yorurdu. Çünki bir saata universitetə gəlirdim. Universitetdən də bir saata xəstəxanaya 2 saat yolum olurdu. Məsələn, saat 8-də mənim xəstəm varsa, saat 6-da evdən çıxmalı olurdum. Hava qaralmamış evdən çıxırdım. Ona görə də məncə universitetə yaxın ev tutsaz daha rahat olar sizə. Sən universitetin illiyi nə qədər idi? Hansı illərdə oxumuşdun? Mən 2022 və 2025 dönəmlər arasında oxumuşam və bu illər arasında hər il artırdı. Düzdür, köhnə tələbələrə daha az faizlə artır. Amma ilk girdiyimdə 12.000 TL idi. O da hardasa 800 manat civarı bir şey idi. Amma bu bir semestrdə, məsəl üçün sentyabrdan yanvara kimi. Amma son ildə 3000 idi deyəsən, yoxsa 2500 idi, yarım, yəni bir semestr. Anladım. Az əvvəl dedin ki, 2022-25-ci illərdə. Sanki normalda tezli yüksək lisans 2 il olur. Biraz artıq oxumusan. Yəni bunun səbəbi nə olmuşdu? Ya əslində mən artıq oxumuşam deyil də, yəni Türkiyədə magistr tələbəsi olan insanlar bilir ki, 2 ildə magistri bitirmək də olur, bitirməmək də olur. O sənin ixtisasına baxır, tezivə baxır. Mənim də tezim uzandığı üçün, daha doğrusu klinik və tibbi sahələrdə 2 ilə bitirmək çox çətindir. Çünki burada xəstənin toplanması var, xəstə üzərində iş görürsən. Ona görə də biz zaten girdiyimiz ildə mənə dedilər ki, mənə və həmçinin mənlə bir yerdə 4 nəfər idik biz. Hamımıza dedilər ki, siz burada 2 ilə bitirməyi unudun. Çünki mən xatırlayıram ki, həmin ərəfələrdə sən Azərbaycana gəlmişdin həmin o hocanla, deyəsən bir dönəm. O dönəmlərdə bizim mərkəzi ziyarət eləmişdin. Həmin vaxtlar biz fəaliyyət göstərirdik Nizamidə. Səhv eləmirəmsə gəlib orada əlini də boyayıb. Bəli. Ansı qalmışdı. Qoyaram, yerləşdirərəm. Çünki o da bir şansdır ki, sənin qarşına çıxan danışman ocağında sənə qatqıları olsun. Oxuduğun bölümün ən sevdiyin yönləri hansılardır? Embriolojik olaraq desəm, bu bölümün bizə verdiyi biliklər sayəsində illərlə övlad həsrəti çəkən ailələrə övlad bəxş eləmək məncə çox kutsal bir şeydir. Ona görə sırf bu ixtisası seçdim deyə bilərəm. Çox ehtiyac var ki, yüksək lisansda bu bölümdə açılsın. Bəzi tələbələr düşünürlər ki, Azərbaycanda bu bölüm yoxdursa, Azərbaycana gələn tələbələr diplomlarını tanıda bilməyəcəklər. Bununla bağlı səndən soruşmaq istəyirəm. Azərbaycanda tanınmayan ixtisas yox, tanınmayan universitetlər var. Universitet seçiminizi ona görə edin. İxtisasın tanınmağı isə düzdür. İndiki yeni nəsil olaraq biz gəlmişik və bizim ixtisasımızda çox insan yoxdur burada. Ona görə də burada diplomun tanınması ixtisasa görə çətinlik yaradır. Amma məsəl üçün mən tanınmış bir universitetdən məzunam. Ona görə də rahat bir şəkildə Bakıya gəldikdən sonra təbibə ya da səhiyyəyə bir dava açıb ixtisasımı təsdiqlədə bilirəm. Amma məncə bizdən sonraki nəsillərə buna ehtiyac olmayacaq. Çünki artıq təbib belə bir ixtisasın olduğunu qəbullanıb və rahat bir şəkildə tanınma verir. Və eyni zamanda iş imkanları və bitirdikdən sonra harda çalışa bilərlər bu ixtisası? Bu ixtisas iki yönlüdür. Daha doğrusu çox şaxəlidir ixtisas. Həm eğitim görevlisi olaraq çalışa bilərsiniz universitetlərdə, həm kök hücrə tədavilərində çalışa bilərsiniz, həm kanser tədavilərində çalışa bilərsiniz. Bunlar histolojik tərəflərdir. Amma məsələn eğitim görevlisi olaraq histoloji və embrioloji alanının ikisini də qapsaya bilərsiniz. Embriolojidə isə bunu unutmayın ki, tüp bəbək bir yan daldır və embrioloji üzərində getmək istəyirsə 90% deyil də 99% hamı embrioloji üzrə gedirsə tüp bəbək istəyir və tüp bəbək üçün də yan dal eləmək lazımdır. Bu yan dalda bir oxumaq, bir təhsil kimi düşünməyin. Yan dal o deməkdir ki, yəni universitet bitirdikdən sonra davamlı şəkildə öz üzərinizdə işləyib praktiklərə getməlisiniz. Hətta bacardığınız qədər təhsil müddətinizdə də getməlisiniz. Mən məsəl üçün hər yay və ya Bakıya gəldiyim hər vaxtda praktiklərə gedirdim və tüp bəbəklə bağlı biliklərimi öyrənirdim və bunların hamısı mənim tezdə çox böyük köməyim oldu və tezi tək başıma işləməmdə böyük yardımcı oldu mənə. Azərbaycanda səncə bu ixtisasın, bu peşənin gələcəyi varmı? Potensial görürsənmi?
tələbələr biraz gedib oxumağa tərəddüd edirlər ki, gəlib biz harda çalışacağıq, bu dəqiqə iş imkanları yoxdur. Bu barədə mən də qatılıram ki, məsələn, əgərlər siz istəyirsinizsə universiteti bitirdikdən sonra həmən iş tapıb, çalışıb, maddi gəlirinizi sağlayasınız, o zaman histoloji, embrioloji biraz düşünülə bilər. Çünki ha deyincə gedib CV göndərib işə qəbul olunacaq bir bölüm deyil. Yavaş-yavaş artıq Azərbaycanda bu da inkişaf eləyir. Amma təbii ki, gələcək dönəmlərə görə hazır bir kadrın olması çox mütləqdir. Mən bu ixtisasın potensialını da görürəm. Bəs sən necə düşünürsən? Bu dəqiqə yetərincə iş qurumları varmı? İş qurumları yetərincə yoxdur. Bu bir gerçəkdir. Amma onlar gözləyirsə ki, tələbələr mən universiteti bitirəcəm, gələn kimi yüksək maaşla tüp bəbək laboratoriyasında işləyəcəm. Bu çox yanlış bir fikirdir. Çünki hamı bilir ki, tüp bəbək çox gəlirli bir sahədir və maaşları da çox yaxşıdır, düzdür. Amma bu təhsil müddətin bitən kimi olmur. Bu bireysəldir, biraz çalışdığın yerinə də bağlıdır, özəl xəstəxananın durumuna da bağlıdır. Çünki genel olaraq özəl xəstəxanalarda olur tüp bəbək laboratoriyası. Amma çalışdığın yer çox asılıdır bu durumdan. Yəni çox az maaşa çalışan insanlar da tanıyıram, yaxşı maaşa çalışan insanlar da tanıyıram. Ona görə də iş imkanları da bəxtiniz gətirsə, məzun olan kimi də iş tapa bilərsiniz. Məsələn, mən ilk işimi tapanda universitetdən təzə məzun idim. Yəni hətta Bakıya qayıtmamışdım. O Bakıya qayıtma səbəbimi tezləndirməmin səbəb də biri iş idi. Amma bu hamının bəxti belə gətirməyə bilir. İş prosesi çox uzana bilir. Çünki Bakıda yetəri qədər mərkəz yoxdur və mərkəzlər yoxdur ilə birlikdə mərkəzlər çox kiçikdir və bilirsiniz ki, tüp bəbəkdə kvadrat metrə görə insan sayı çalışır və ona görə də laboratorlar küçük olduğu üçün orada 3 nəfər maks çalışa bilir. Mənə elə gəlir ki, sənin kolay bir şəkildə iş tapmağında sənin universitetinin prestiji, adı da çox önəmli idi. Eyni zamanda da burada tələbələr mütləq Türkiyədə yüksək lisans düşünürlərsə, həm ixtisası çox yaxşı araşdırmalıdırlar, məlumat almalıdırlar ki, bununla bağlı kifayət qədər qaynaq var araşdırmaları üçün, hər cürə şərait var və eyni zamanda da universitetə əgərlər akademik göstəricilər imkan verirsə, həmin göstəricilərlə gedib ən yaxşı universitetdə də oxuya bilərlər. Bir də araşdırmadıqları təqdirdə universitetdə olan yüksək lisans bölümlərinin adına görə səhv qənaətə gəlirlər. Məsələn, bəzən danışmanlıq almağa gələn tələbələr gəlir deyir ki, mən biologiyanı bitirmişəm və mən gedib kozmetoloji yüksək lisans edib gəlib burada işte tibbi prosedurlar eləyəcəm və sonradan deyirəm ki, gedin baxın orada verilən sizə dərslərə, o dərslərin mahiyyətinə, sizə orada nə öyrədilir. Orada daha çox kozmetoloji ilaçların içərikləri ilə bağlı siz dərsləri alırsınız. Amma bir halda ola bilər ki, məsələn, siz gəlib burada kozmetoloq olaraq çalışa bilərsiniz ki, siz tibb bitirmisiniz, bu alanda məzun olmusunuz və ek olaraqdan da kozmetolojiya maraq sarmısınız, onun içəriyini öyrənirsiniz. Bununla bağlı olaraq tək bu sahə deyil. Bununla bağlı en qədər sahə var ki, saya bilərik ki, tələbələr bəzən araşdırmırlar, yəni ixtisası. Bunun da səbəbi nədən irəli gələ bilər? Bir çox Türkiyədə olan ixtisaslardan, Türkiyədə olan ixtisaslar Azərbaycanda yüksək lisansda yoxdur. Bəli. Bundan da qaynaqlanıla bilər. Bəzən hətta gedib olmayan ixtisası oxumağa belə çəkinirlər, yəni tələbələr. Bizim bir dönəm bir tələbəmiz var idi. O İzmir Yüksək Texnolojidə mutfaq sanatları oxumuşdu və çox marağı var idi mutfaq sanatlarına. Orada mutfaq sanatlarının gastronomi oxumuşdu. Gastronomi və mutfaq sanatları və oxuduğu dövrlərdə onun bir hocası var idi. Öğrenci topluluğu dərnəyi başqanı idi eyni zamanda. Doçent doktoru Tugay bəy. Onlarla bir bizim webinarımız olmuşdu. Demişdi ki, sizin Azərbaycanda gastronomi və mutfaq sanatları yoxdur, amma qurulası olsa, bir universitetlə danışıqlar aparılıb qurulası olsa, İlkin adında tələbəmiz var idi oranı bitirən. Həmin İlkini dedi ki, İlkini mən sevə-sevə ön göstərirəm ki, akademik biliklərini paylaşsın. Və mən düşünürəm ki, gələcəkdə inşallah hər hansısa bir universitetlə əməkdaşlıq yaransa, histoloji və embrioloji bölümü qurulsa, orada sən eyni zamanda akademik biliklərini də paylaşa bilərsən ki, çünki Azərbaycanda olmayan çox sayda yüksək lisans bölümü yoxdur. Bununla bağlı olaraqdan günü-gündən də Türkiyədə bu alanlar şaxələnir. Məsələn, atıram kanser biyolojisi, kök hücrə, bunlar hamısı artıq yavaş-yavaş ayrı-ayrı bölümlər halına gəlmiş durumdadır. Onların hamısında histoloqlar edir, bu arada bizlər edirik. Ona görə də o sahəyə də maraq çoxdur. Yəni siz
düşünməyin ki, mən burada tüpbəbəkdən danışıram, amma mənim marağım oradır. Amma mənim qrup yoldaşlarım histoloji üzərində irəlilədilər və bu dəqiqə histoloq olaraq çalışırlar. Bəli. Eyni zamanda da burada bəzi tələbələr var ki, getməmişdən qabaq səni kimi tələbələr, məzun olmuş tələbələrlə fikir yürüdürlər, sizin fikirlərinizi almaq istəyirlər. Getmək istəyən tələbələrə nə demək istəyirsən? Nə məsləhətlər görərsən? İlk öncə universitetin adına kanıb getməsinlər deyirəm. Prestijli universitet seçsinlər, o ayrı, amma universitetlə bir yerdə həmin universitetdəki ixtisasın durumuna da baxsınlar. İkinci olaraq bölümü yaxşı araşdırsınlar, öz maraqlarını çəkən bölümü seçsinlər, kənardan müdaxilələrə çox fikir verməsinlər. Daha çox yeni ixtisaslara meylənsinlər. Bakıda köhnədən bəri olan ixtisasları oxumağa mənə görə gərək yoxdur. Çünki onlar yetəri qədər kadr var, yetəri qədər insan var burada o sahədə çalışan. Yəni hər hansısa bir köhnə ixtisası, məsələn, primitiv bir ixtisas deyim, magistrda botanika oxumağın bir mənası yoxdur. Çünki Bakıda yetər qədər botanik var və bu ixtisası yetər qədər icra edən insan var. Onun bura gəlib də siz istəyir Oksforddan məzun olun, burada bir önəmi yoxdur. Siz yaxşı universitetdən yaxşı ixtisasla çıxmağa çalışın. Puanlarınızı da ona görə tutun. Ondan əlavə də ixtisas seçərkən danışmanınız olsun, mütləq bir. Məsəl üçün Sədaqət xanım, o danışman sizi yönləndirsin. Çünki ixtisas adına kanıb çox gedən var, düzdür o da. Bir də ki, universiteti seçərkən işləyib işləməyəcəyinizə qərar verin magistr dönəmində. Əgər işləyəcəksinizsə ona görə universitet seçin, işləməyəcəksinizsə ona görə universitet seçin. Bunu da türk tələbələr məsəl üçün mülaqiət eləyir. Gedirlər orada danışırlar. Amma məsəl üçün biz mülaqiət eləyə bilmirik yabancı öğrencilər. Ona görə mail yolu ilə ulaşın. Oradakı institutaya, oradakı professorlara ki mən həm burada oxumaq istəyirəm, həm məsəl üçün işləmək istəyirəm, həm yan dal eləmək istəyirəm məsələn. Bunların hamısını ilk öncə danışın, elə gedin. Çünki ora gedəndən sonra peşmançılıq olur. Bizim əvvəlki videolarımızda da bu barədə danışmışdıq. Bununla bağlı danışmanlıq verən şirkət də məlumat verməlidir tələbəyə və eyni zamanda bir çox prosedurlar var ki, orada tələbəyə dəstək göstərməlidir. Çünki tələbə yeni bir şeylə qarşı-qarşıyadır, yeni bir mərhələ ilə qarşı-qarşıyadır. Azərbaycandakı kimi deyil sistem, Azərbaycanda vahid sistem olmasına baxmayaraq Türkiyədə bir universitetin daxilində fərqli institutlar var, o institutun daxilində bölümlər var. Bununla bağlı öz qanunu var. Bəli, və eyni zamanda da mən az öncə sən də dedin, onunla razıyam ki, hər universitetin hər bölümü yaxşı bir eğitim verir deyə bir şey yoxdur. Bununla bağlı olaraq da yenə də sizin üzərinizə düşür bunu araşdırmaq. Təbii ki, çox kaliteli eğitim verən institutlar da var, amma universitetin adı var. Universitetdə bütün bölümlər yaxşıdır deyə, kapsamlı deyə, pisi deyə bir şey yoxdur. Amma kapsamlı deyə sənə nə qazandırır? İlk öncə adicə tələbələrə demək istəyirəm ki, gedin o müraciət etdiyiniz bölümlərdə aldığınız dönəm-dönəm dərslərə baxın. O dərsləri kimin tədris etdiyinə baxın. Məsələn, atıram bir universitetdə Fənn Bilimləri İnstitutunda bioteknoloji var. Bu eyni zamanda başqa bir universitetdə də var. Baxırsan o universitetdə bu eğitim verən eğitim görevlisi yabancı ölkədə, Avropada eğitim alıb gəlib. Bir də baxırsan ki, burada daha yeni donanım qazana bilən bir hoca ilə qarşı-qarşıyasan. Bu şəkildə yəni fərqliliklər ola bilər. Bunun üçün də mütləq araşdırmaq lazımdır. Və biz danışa-danışa yavaş-yavaş bunları bitiririk artıq. Son olaraqdan son halını da videonun sonunda yerləşdirəcəm. Biraz söhbətə başımız qarışa bilər, biraz burada ailəmi qatmış ola bilər. Amma yekun olaraqdan demək olar ki, tamamladıq. Son olaraq bizə, izləyicilərimizə nə demək istəyirsən? Son olaraq hamınıza uğurlar arzu edirəm təhsil həyatınızda və mənim sahəmə, mənim ixtisasıma marağı olan insanlara deyirəm ki, Bakıda sözlərə inanıb da bu ixtisası oxumasan da olar. Zaten bu ixtisasda diplomu çalışan azdır deyə fikirlərə qapılmayın. Nə qədər ki gəncsiniz, nə qədər ki vaxtınız var, təhsilinizi alın. Çünki iş sonra da tapılır, əl becərisi sonra da inkişaf elətdirilir. Amma diplom hər zaman alınmır. Çünki diploma hər zaman insanın oxumağa həvəsi olmur. İlk öncə təhsilinizi alın, daha sonra isə bu ixtisası seçən hamıya uğurlar arzu edirəm və hər hansısa bir sualınız varsa, hər zaman Sədaqət xanıma müraciət edə bilərsiniz və o mənim vasitəmlə sizi cavablandırar. Bütün təhsil həyatım boyunca magistrda da Sədaqət xanım mənə çox kömək olub, həm sənədlər baxımından, həm qəbul baxımından. Ona görə də buradan da
çox uzun sürə keçməsinə rağmen təşəkkürümü bildirmək istəyirəm. Baxmayaraq ki, məsələn, sənin universitet işlərin məndə deyildi. O dönəmlər Bəli. müəllim kimi tanış olmuşduq. Daha sonrasında əməkdaşlıq etdiyi şirkət biraz problemlər yaradanda mən hər zaman onun zəngini açırdım, dəstəkləyirdim Bəli, və bu mənə çox xoş idi ki, illər keçəndən sonra belə bir öyrənci qazanmış oldum. Ümumiyyətlə tək sən yox, bundan sonra olan bütün tələbələrdə də nə vaxt ki gedirlər Türkiyədə problem yaşayırlar, nə vaxt zəng eləsələr açıram. Çünki Bəli. onların hər birinin yeri məndə ayrıdır, başqadır. Çox sağ ol deyirəm sənə gəldiyin Mən üçün, təşəkkür fikirlərini edirəm. bölüşdüyün Xoş üçün. idi mənim üçün. İnşallah növbəti videolarımızda da görüşmək Görüşərik. üzrə. Sağ Bay bay. olun.